Burada ağırlıq qaldıranlar verilmişdir. Sağda olan idmançı ağırlığı daha sürətlə qaldırır. Amma hər iki idmançı eyni miqdarda iş görür. Bunun səbəbi odur ki, görülən iş verilən enerjinin miqdarına bərabərdir. Gəlin bunu daha sadə dildə izah etməyə çalışaq. Görülən iş itirilən və ya qazanılan enerjinin miqdarına bərabərdir. Hər iki idmançı öz çəkilərinə eyni qədər potensial enerji ötürür. Hər iki idmançı 100 kiloqramlıq bu yükü 2 metr hündürlüyə qaldırır. Bu qiymətləri potensial enerjinin düsturunda hesablasaq, görərik ki, idmançıların gördüyü iş 1960 joule-a bərabərdir. Sağda olan idmançı ağırlığı daha sürətlə qaldırır. Amma bu iki idmançını bir-birindən fərqləndirən cəhətlər olmalıdır. Bu idmançıları onların sərf etdiyi güc ilə fərqləndirə bilərik. Güc, burada olan idmançıların gördüyü işi hansı sürətlə gördüklərini xarakterizə edir. Güc, görülən işin, bu işin görülməsinə sərf olunan zamana nisbətinə deyilir. Hər iki idmançı 1960 joule iş görür. Sağda olan idmançı ağırlıq qaldırmağa 1 saniyə, solda olan idmançı isə eyni şeyi etmək üçün 3 saniyə vaxt sərf edir. Əgər bu qiymətləri gücün düsturunda qoyub hesablasaq, görəcəyik ki, sağdakı idmançının sərf etdiyi güc 1960 joule bölünsün saniyədir. Solda olan idmançının sərf etdiyi güc isə 653 joule bölünsün saniyədir. Fizikada gücün vahidi 1 wattdır. Və Şotland mühəndis James Watt'ın adı ilə bağlıdır. Beynəlxalq sistemdə isə Watt kimi yazılır. Gəlin başqa bir nümunəyə baxaq. Deyək ki, kütləsi 1000 kiloqram olan avtomobil sükunət vəziyyətindən hərəkətə başlayır və 2 saniyə sonra onun sürəti 5 metr bölünsün saniyə olur. Burada mühərrikin sərf etdiyi gücü tapmaq üçün avtomobilin gördüyü işi həmin işin görülməsinə sərf olunan zamana bölməliyik. Avtomobilin gördüyü işi tapmaq üçün həmin avtomobilə verilən enerjini tapmaq lazımdır. Avtomobilə kinetik enerji verilib və bu enerjini vermək üçün 2 saniyə sərf olunub. Əgər bu qiymətləri düsturda yerinə qoysaq görərik ki, mühərrikin sərf etdiyi güc 6250 wattdır. Bu qiymət sərf olunan gücün orta qiymətidir. Çünki biz verilmiş zamanda yekun görülən işi tapmışıq. Əgər kiçik zaman intervallarına baxsaydıq, bu zaman həmin zaman aralığında sərf olunan gücü tapardıq. Əgər zaman intervalını çox kiçik götürsək, alınan cavab həmin zamandakı gücün qiyməti olacaq. Bunun adı isə ani gücdür. Bu cür kiçik intervallarla işləmək üçün riyaziyyat tələb olunur. Amma burada ani gücü tapmaq üçün başqa yollar da var. Deyək ki, bir avtomobil verilib və verilmiş zamanda bu avtomobilin ani gücü 6250 vata bərabərdir. Ani güc heç vaxt dəyişmədiyinə görə gücün orta qiyməti də ani gücə bərabər olacaq və 6250 vat olacaq. Başqa sözlə, verilmiş intervalda gücün orta qiyməti müəyyən bir zamanda olan ani gücün qiymətinə bərabərdir. Bu o deməkdir ki, verilmiş zamanda görülən iş gücün orta və ani qiymətinə bərabərdir. Deyək ki, avtomobilin ani gücü getdikcə dəyişir. Bu zaman ani gücün qiymətini necə tapacaqsınız? Güc işin görülmə yeyinliyini ölçmək üçündür. Belə ki, görülən işin düsturunu, yəni F vurulsun, D vurulsun, kosinus tetanı zamana bölə bilərik. Burada məsafə bölünsün zaman var. Gəlin, məsafə bölünsün zamanı ayıraq. Məsafə bölünsün zaman sürətə bərabərdir. Buna görə də məsafə bölünsün zamanı V ilə əvəz edə bilərik. Əgər siz verilmiş anda sürətin
ani qiymətindən istifadə etsəniz, bu zaman həmin anda mühərrikin sərf etdiyi gücün ani qiymətini tapacaqsınız. Belə ki, qüvvənin təsiri ilə cismin malik olduğu gücü tapmaq üçün verilmiş anda cismə tətbiq edilən qüvvədən istifadə edirik. Həmin qüvvəni cismin sürətinə, sonra isə kosinus teta-ya vururuq. Burada teta bucağı cismə tətbiq edilən qüvvə ilə cismin sürəti arasındakı bucaqdır. Bir çox hallarda qüvvə ilə sürət eyni istiqamətdə olduğuna görə, onlar arasında olan bucaq da 0 dərəcə olacaq. Kosinus 0 dərəcədə 1-ə bərabər olduğu üçün düsturda bunu yazmağa ehtiyac olmur. Beləliklə, ani gücün qüvvə ilə sürətin hasilinə bərabər olduğunu tapdıq. Bəs güc nə deməkdir? Güc işin görülmə yeyinliyini xarakterizə edir. Bəs gücün orta qiyməti nədir? Gücün orta qiyməti görülən işin, həmin işin görülməsinə sərf olunan zaman intervalına olan nisbətidir. Bəs ani güc nədir? Ani güc görülən işin, həmin işin görülməsinə sərf olunan zaman nisbətinə bərabərdir.